Bilirsiniz, bu nəzərdə tutula bilər, hansı ki bildiyimiz kimi Ermənistan bugünə qədər müəyyən hissələr var idi ki, orada yenə öz o xislətinə uyğun olaraq əsasən Müdafiə Nazirliyinin tabeçiliyində olan quru qoşunlarını və digər bölmələri yerləşdirmişdi və artıq onların əvəzlənməsini həyata keçirə bilər. İndi müəyyən mənada geri çəkilmək kimi belə deyim, qiymətləndirilir, ancaq elə hesab edirəm ki, qoşun növlərinin yerinin dəyişdirilməsi prosesi aparıla bilər. Hansı ki, Azərbaycan tərəfindən bildiyimiz kimi, əsasən Azərbaycan və Ermənistan şərt həmsərhəd ərazilərdə sərhəd qoşunları dayanır. Bu da lap beynəlxalq hüququn tələblərinə uyğundur və elə hesab edirəm ki, analoji addımı da məhz Ermənistan tərəfi də həyata keçirməlidir və buna məcburdur. İkinci bir tərəfdən məhz Ermənistanın sülhlə bağlı siz vurguladığınız kimi də müəyyən çıxışları var və müəyyən son dövr üçün əsasən də dörd kəndin geri qaytarılmasından sonra bu addımları davamlı olacağını gözləyir. Ancaq çox təəssüf ki, onlar dildə və yaxud da ki, cüzi bir hissə ilə sülhə bağlı addım atsa da, ancaq ordunun silahlanması ilə bağlı ciddi tədbirlər həyata keçirilir. Və elə hesab edirəm ki, bu da ki, Ermənistanın gələcəkdə yaxşı niyyətinin olmadığını bir daha ortaya qoyur.